Peyğəmbər gəlir ağlı işə salmağa. Ağıl işə düşdüsə yetkinlik gəlir. Peyğəmbər cəmiyyəti tərbiyələndirməyə gəlir. Yəni, neynir Peyğəmbər? İlk növbədə Peyğəmbər insanları özünə yox, Allaha dəvət edir. Allaha dəvət edir. Udu'u ilə səbili Rabbikə. İnsanları Rəbbinin yoluna çağır. Hansı şəkildə? Yəni, özünə çağırma. Allaha çağır. Hansı şəkildə? Bil hikməti. Hikmət yolu ilə. Hikmət vasitəsilə. Hikmət nədir? Ağıllı olsunlar, ağılları işə düşsün. Burada haşiyə çıxıb bunu deyirəm, ayə gəldi deyə bunun üzərində istəyirəm 5 dəqiqə dayanım. Hər bir cəmiyyət tərbiyəçisi, əgər din adına iddialıdırsa, adamlar Allaha doğru çağırmalıdır, öz başına adam yığmamalıdır. Öz başına adam yığmamalıdır. Ən pis tərbiyəçi budur ki, adamları özünə bağlayır, Allaha yox. Din xadimləri, ruhanilər də bunu yadda saxlamalıdır. Din xadimi yolda səddə çevrilməməlidir, körpə olmalıdır, haqqa doğru aparmalıdır insanları. Cəmaatın gözünü bağlayıb fanatikcəsinə özünə bağlama, cəmaatın gözünü açıb haqqa bağla insanları. Haqqa bağla. Əl-alimu mən yütəzəkkirukumullah ruyyətu buyurur ki, alim adamdır ki, görəndə Allah yaduza düşür. Allaha, Allahın güzgüsüdür. Özündən esinə yoxdur ortada. Özünə bağlamır. Özünü büt eləmir insanlara. Özünə pərəstiş etdirmir. Bilmək istəsiniz ki, sənin tərbiyəçin nə qədər düzgün adamdır. Bax, gör içində nəyi böyüdüb, nəyi oyadıb. Özünü oyadıb, dünyanı oyadıb, xalqı böyüdüb, yoxsa haqqı böyüdüb. Və sən onda nəyi oyatmışsan? Məqam pərəstliyi, təkəbbürü, axı tərəfdarlar da tərbiyəçiyə təsir göstərir bəzən. Bəzən bu tərəfdar yığır öz başına və özünü qabardır və onlar da diqqət eləsələr görərlər ki, bunların onun yanında olmaqları onun məqam pərəstliyini, həvai nəfsini, tamahını artırıb. Quranın gözəlliyinə bax, ya eyyuhəl müddəssir, ey bürünüb yatan Peyğəmbərə deyir. Ey bürünüb yatan, qum fə ənzir, qalx ayağa və çəkindir. Sonra nə buyurur? Buyurur, və rəbbəkə fə kəbbir, Allahı böyüt. Allahı böyüt, özü böyütmə, Allah onların gözlərində böyüt. Tərbiyəçi bizi haqqa yaxınlaşdırır və haqqdan başqalarından azad eləyir. Belə adamın sükutu, baxışı, gülüşü, sözü, hər şey ibrətdir. Hər şey dərsdir. Tərbiyə edən təkcə öyrətmir, tərbiyə edən əsasən düşündürür və buna tərbiyəçi deyilir. Allahın Peyğəmbəri hər fürsətdə cəmaatı düşündürürdü. Çöllükdə gedir, deyir, gəlin burada od qalayaq, odunu tapaq. Dedilər, bu odun hardan tapaq bu çölün düzündə? Dedi, gedin axtarın, tapdılar, nə qədər böyük bir tonqal yarandı. Dedi, günahlar da belədir, axtarmasan görsənmir, axtaranda tapa bilirsən. Görün, necə sadə bir məsələdə necə ibrət qoydu ortaya. Ağırlıq qaldırırlar, cəmaat yığılıb əl çalır, alqışlayır. Dirdiyim insanların ən şücayətlisi kimdir? Əşcəun nas mən qələbə həva. Özünə qalib gələn, öz öhdəsindən gələn ən şücayətli adamdır. Qüdrət zamanı təvazökardır, bu bir dərsdir. Fəqirlərlə oturub durur. Qəzəbi dərsdir, sevinci dərsdir, sükutu dərsdir, baxışı dərsdir. Nə üçün? Çünki, bilirsiniz, diqqət eləmir, ağlı oyadır. Hər bir hadisədən istifadə edib düşündürməyə çalışır. Mənə diqqət edin, xahiş edirəm. Peyğəmbərin üslubuna baxın, Peyğəmbər sual yaradır, cavab vermir. Peyğəmbər sual yaradır, suala cavab axtaranda ağıl işə düşür. Biz nə edirik? Biz birini dəvət eləyəndə, haqqa dəvət eləyəndə,
ağılını işe salmaq üçün dəlil gətirməyə başlayırıq. Bu düz yol deyil. Dəlil gətirmək düz yol deyil. Dəlil gətirmək fikri işe salmaq deyil, öz dəlili ona ötürməkdir. Fikrə hakim olmaqdır. Biz imkan vermirik adamlar özü düşünüb nəticəyə gəlsin. Biz tez dəlillərimizlə onu qanə eləməyə çalışırıq. İmkan vermirik düşünsün. Sən sual ver. Peyğəmbər suallar verir. Sual ver, düşünməyə məcbur olacaq. O, belə bir cəmiyyət formalaşdır. Peyğəmbər bu yolla gedib. Qurana baxın, suallar var. Əfillah şəkkun. Allaha mı şək edirsiniz, sual verir, düşün. Yəni düşün, özün nəticəyə gəl. Hazır cavabı vermir, dərhal. Peyğəmbər çıxsın, filan səbəblər görür, sual yaradır içində. Sual yaradır ki, düşünəsən, ona düşüncəli cəmiyyət lazımdır. Eynə təzəhəbun, hara gedirsiniz? Sual, deməli fəlsəfi sualdır. Bir orucluq 30 gün, eynə təzəhəbun, hara gedirsiniz, sualına cavab axtarmaq olar, inanın. Hara gedirsiniz? Suala bax, Qurandır bu. Eynə təzhəbun. Hansı səmtə gedirsiniz? Hara gedirsiniz? Əfə həsibdum ənnəmə xələqnəkum əbəsən. Elə düşünürsünüz ki, biz sizi boşuna mı yarattıq? Sual qoyur. Allah bəndəsindən soruşur. Yox, deyir, sual ver, fikirləş nəticəyə gəl. Peyğəmbər istəmir, hazır cavabı sənə versin. Biz ruhanilərin bir qisminin əsas problemimiz budur ki, öz nəticələrimizi insanlara çatdırmaq istəyirik ki, bax, budur, qəbul elə, xeyr, belə düz deyil. Belə düz deyil. Sual yarad insanda və fürsət ver, düşünüb cavabı tapsın. Onda olacaq yetkin insan. Əntum əşəddü xəlqən əmis səma, sizin yaradılışınız daha böyüdür, çətindir yoxsa göylərin? Hey, suallar verir. Əradiyyətun bil həyatı dünya, dünyaya mı razı oldunuz? Biz nə qədər bunun cavabını adam axtarsa, nə qədər ağlı işə düşər. Dəlil sübutla cəmiyyətin beynini tənbəlləşdirməyək. Qoyaq özü dəlil tapsın. Buna şərait yaradaq. Tərbiyəsi cəmiyyət əvəzindən düşünüb öz nəticələrini cəmiyyətə yeridən deyil, tərbiyəsi cəmiyyəti düşündürəndir. Və axırına gəlib çatıram, sözümün Əhl-i Beytin yolu bundan ibarət olub. Əhl-i Beytə baxın Peyğəmbərə və Əhl-i Beytə, cəmaatın fikirləşməyindən mühüm bir şey yoxdur onlar üçün. Ona görə qurban olduqlarım bu qədər məzlum olublar. Çünki düşüncəyə dəyər veriblər, qarşısındakına qiymət verib. Deyib, sənin düşünməyin o qədər qiymətlidir ki, nə iləsə düşüncə toqquşanda biz hər şeyi buna qurban verəcəyik. Sənin düşünməyə qurban verəcəyik. Hər şeyi cəmatın düşüncəsinə fəda ediblər. İşləri ləng gedib, zülmə məruz qalıblar, qərib olublar, tək olublar, deyiblər, eybi yoxdur. Biz cəmatın əvəzindən qərar verib onu icra etdirməyəcəyik. Cəmat düşünüb nəticəyə gəlməlidir. Ağıllı cəmiyyət lazımdır bizə.